məktəb müəllimlərində. Necə ola bilər ki, eyni məktəb müəllimi məktəbdə pisdir, zəifdir, amma repetitor olanda o yaxşı olur. Bu Gününüz aydın olsun millət. Cənab nazir deyir ki, repetitorluq eləməyin. Belə deyək də konkret. Cənab nazirin deməyindən. Cənab nazir, Emil müəllim, sizinki bilirsiniz nəyə oxşuyur? Yəni bu elə bir ki, bir 15-14 yaşında uşaq gedir, hardasa işləyir. Ya ofisant işləyir, ya digərdə hansı ki o oxumalıdır, onun təhsil vaxtıdır, həmin yaş dövrü. Ondan, onun valideynindən sorsan atasından deyir ki, deyirsən niyə qoyursan da uşağı işləməyə, və sənin uşağın təhsil almalıdır. Deyir, neynim, söz eşitmir daha, söz eşitmir, nə qədər deyirəm, xeyri yoxdur. Amma gəlib uşaqdan sorsan, uşaq deyir ki, neynim, və atam baxmır axı, mən neynim, və mən də uşaqların yanında dostların içində pərt oluram, yaxşı geyinmək istəyirəm, yaxşı gəzmək istəyirəm. Yəni bunları öz tələbatımı ödəmək üçün məcburam gəlib işləməyə. Cənab nazir, sizin dediyiniz ona oxşayır. Yəni heç bir müəllimə xoş gəlmir ki, getsin əlavə repetitorluq eləsin, getsin uşaq hazırlaşdırsın, 5 manat pul qazansın. Yəni o maaşları nəzərə almaq lazımdır. Müəllimə yaxşı maaş verin və heç kim inciməsin, heç bir müəllimlər məndən inciməsin və basıb gözünü çıxardın ki, sənə bu boyda maaş verirəm, uşağı niyə məktəbdə dərs keçmirsən, niyə yaxşı təhsil vermirsən uşağa? Yəni bunu eləmək lazımdır. Yoxsa repetitorluq eləyib bunu ortalığa qoyub özünüz eləyəcəyiniz bir işi xalqa durub izah edirsiniz, xalqa durub məsləhət verirsiniz. Yəni cənab nazir, bu ölkə başçımız cənab prezident təhsilə yaxşı vəsait ayırır, yaxşı yəni qiymət verir, dəyər verir. Bu bizə bu təhsilə dəyər vermək ulu öndərimizdən qalıb. Yəni bunlara riayət edib o Yaponiyanın baş nazirinə sual verirlər ki, siz niyə bu qədər inkişaf edirsiniz? Deyir, çünki mən müəllimə deputatın maaşını verirəm. Ona görə. İndi cənab nazir, bizim müəllimlərimiz nə deputatdan, nə bir digər məmurdan və yaxud da hansısa bir sahədə işləyəndən əski kateqoriya deyil. Müəllimlik ölkədə ən birinci nömrəli kateqoriyadır. Özünüz yaxşı bilirsiniz və sizin nazir olmağınızda da səbəbkar həmin o müəllimlərdir ki, bugünkü gün təhsil veribsiz, bugünkü gün təhsil nazirisiniz. Və ikinci bir mövzuya toxunmaq istəyirəm cənab nazir. Bağçalar. Dövlət bağçalarına. Xahiş edirəm sizə dönə-dönə nəzarət edin. Mən məhz buradan da vurğulayıram və adını, nömrəsinə qədər deyirəm. Xırdalan şəhər 15 saylı bağçanın mən 6-7 dəfə, bəlkə 10 dəfə getdim o bağçaya. Mən öz oxuduğum bağçadır ha, Xırdalanda. 15 saylı bağça. Ora mən qoya bilmədim uşağımı. Dedi ki, yer yoxdur. Ay şəhid ailələri, ay nə bilim. Bu şəhid, Allah bütün cəm şəhidlərimizə rəhmət etsin. Bu 5 il keçib də bu şəhidlərin uşağı böyümədi. Elə ancaq qaldı bağçada. Yəni bu bəhanədir təbii ki. Sonradan eşidirəm ki, digər vasitələrlə nə cürsə sual altındadır və cəmaət uşağını qoyur. Yəni cənab nazir, belə şeylərə nəzarət etmək lazımdır. Sonra onlayn qeydiyyat keçirsiniz, tətbiq elədiniz. Onlaynda da 1000 nəfərin uşağı biri düşər düşməz. Bu dəqiqə ailələr var ki, imkanı yoxdur özəl bağçaya qoyum. İndi mən borc xərc tapıram, ayda 200 manat verirəm, özəl bağçaya qoyuram. Uşağın xatirinə də. Amma adamlar var ki, bu dəqiqə imkanı yoxdur, uşaq evdə, özü də işləyir, bilmir, uşaqla məşğul olsun, bilmir, bağçasını nə cür həll edəsin. Belə şeylərə nəzarət etmək lazımdır. Bir də cənab nazir, sizdən xahiş edirəm. Yəni ya bu məktəbləri pullu eləyin, stabil bir qiymət qoyun. Deyin ki, bu dövlət bağçaları pulla da ayda məsəl üçün 20 manat ödəyin. Nəinki o daha gözəl olar. Nəinki ayda ay süpürgə pulu, ay nə bilim filan pul, ay nə bilim xlor pulu, ay nə bilim nə pulu, bunları yığışdırmaq lazımdır cənab nazir. Belə şeylərə nəzarət etmək lazımdır. Bu repetitorlar yazıqlar kimə xoş gəlir ki, getsin orada enerjisini məktəbdə də sərf eləsin, gəlsin təzədən burada da sərf eləsin. Onun yaxşı maaşı olsa, o gedib heç vaxt asudə vaxtını sərf eləməz digər şeylərə. Yəni əvvəllər cənab nazir bizdə məsəl üçün görmüşdük ki 11-ci 10-cu sinifdə hazırlığa qoyarlar. Amma indi məcburən uşaqları 3-cü 4-cü sinifdə düz 11-ci sinifə qədər yəni hazırlıq keçirir. Niyə axı? Niyə belə olmalıdır cənab nazir? Bu orta məktəbdə yaxşı dərs keçirsə, yəni dediyim qaydalarla hər şey də gözəl olar. Yəni dediyim kimi də 1 il ərzində, məsəl üçün universitetə hazırlıq ərəfəsində onda hazırlığa qoyurlar. Hamı da bilər ki 1 il əziyyət çəkəcək uşağı. Nəinki 10 il uşağı hardasa hazırlığa qoymaq. Allah təhsilimizə, dövlətimizə, xalqımıza yəni böyük bir qüvvət versin və inkişafımızı daha da yəni yaxşı eləyək ki, ölkəmiz hər yerdən səsi gəlsin. Allah xalqımızı qorusun, dövlətimizi qorusun.